Azərbaycan komandası Singapurda keçirilən kulinariya üzrə Asiya çempionatında birinci yerə layiq görülüb dostlar. Komandamız kulinarların yarışmasında qızıl medal, fərdi yarışlarda isə 2 gümüş və 2 bürünç medal qazanıb. Çox ləzzətli bir söhbət sizə ümidvarıq ki, təqdim edəcəyik bizim kulinarlarımızla bərabər. Azərbaycan Kulinariya Mütəxəssisləri Assosiasiyası İctimai Birliyinin sədri Orxan Muxtarov bugün qonaqlarımız sırasındadır. Xoş gəlmisiniz və bizim iştirakçılarımız, kulinarlarımız Rəşad Yusifov, Kamilə Kasimova və Leyla Vəliyeva. Xoş gəldiniz, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Əvvəla təbrik edirik sizi, qürur duyuruq sizlə. Mən çox istəyərdim ki, ətraflı şəkildə birinci Orxan bəylə başlayaq. Orxan bəy bizi məlumatlandırsın bu yarışlarda, necə keçdi və s. Çox sağ olun. Yarış Singapurda keçirilirdi, Asiya çempionatı. Asiya çempionatıdır və biz Abu Dhabi'de olanda assosiasiya kimi, Azərbaycan kulinariya mütəxəssislərinin assosiasiyası kimi biz oranın assosiasiyanın böyüdən almışıq dəvətnəmə ki, gəlin bizdə iştirak edin. Sonra da biz özümüz də keçirdirdik Azərbaycanda milli yarış və bunlar uğur qazanıblar, birinci yer tutublar, ona görə biz bunları götürmüşük Singapura. Neçə nəfərlik nümayəndə heyəti ilə təmsil olunurdunuz? Üç kulinarınız var idi elə? Üç kulinar. Qəhrəmanlarınız demək divanda üçdə yanaşa iləşib. Üç kulinardır. Belə yox, boyunlarında da onların qalibiyyəti əks olunub. Fərdi klaslarda iştirak edirlər, ət, balıq, toyuq, sonra bir fərdi bir klas var idi. East, Midwest, Asiya ilə Avropa yeməyinin qarışığı. Onlar improvizə eləməli idilər, yoxsa bildikləri yeməkləri pişirməli idilər? İmprovizə onlar komanda şəklində eləmişlər. Orada black box deyilən bir şey var, yəni mystery protein deyirlər də ona. Tanınmayan bir məhsul verirlər, siz oyla nəsə pişirməlisiniz. Bəli, kifayət gecər. Çox maraqlı, belə bir veriliş yadıma düşdü, hətta bəzi kanallarda göstərilirdi ki, iştirakçılara hansısa məhsullar verilirdi, onlar eyni anda veriliş boyu bir şey özlərindən icad edib nəsə pişirməli idilər. Özə bir-birinə heç uyğun olmayan məhsullar idi. O çempionat, üzülü sən, sözünüzü kəsir. O çempionat dünyada 4 dənə çempionatdan biri, ən böyük çempionatlar biri sayılır. Bu sahədə nüfuzlu çempionat imiş. Hələ bil, Avropada keçirilir, Asiyada keçirilir, Amerikada keçirilir və bu pandemiyadan sonra birinci çempionat olub Asiyada, ona görə ona qoşulduq. Çox xeyirli olsun. Rəşad Yusifov bizim iştirakçılarımızdan biridir, dostlar. Rəşad, bundan öncə ölkə xaricində olmuşdu sizin belə beynəlxalq səviyyədə hər hansısa bir iştirakınız, yoxsa bu ilki idi Singapurda? Əvvəlcə mən də salamlayıram sizi, çox sağ olun ki, dəvət eləmişsiniz bura. Xeyr, olmuyor, birinci dəfə idi ki, ölkə xaricində yarışı qoşulur. Yəni, ölkə xaricində ilk yarış və kifayət qədər uğurlu nəticə, həyəcan filan sizə mani olmadı. Necə öhdəsindən gəldiniz bunun? Həyəcan da olurdu, stres da olurdu. Hə, stres də olurdu. Olurdu, hər şey olurdu. Düzündən, evdə yemək bişirirsiniz. Arada. Məncə evdəkilərin də haqqıdır da. Gedib xaricdə belə uğur qazanırsınız, bir onlar da onun dadına baxmaq istəyirlər. Adətən, qurmanlar çoxu deyirək ki, işdə eləyirəm. Gəlib evdə də işini evdə də görəcəyəmsə, olmadı ki bu. Mən Kamilə xanımdan istəyərdim söhbətimizi davam edək. Ümumiyyətlə, neçə ildir ki bu sahədəsiniz və siz də öz fikirlərinizi çempionatla bağlı bölüşərdiniz? Я начала работать поваром с марта 21 года. Вот, и поняла, что хочу быть в этой сфере. И вот я как-то оказалась здесь, сама не понимаю как, но... Deməli, nəzərinizə çatdırım ki, əziz tamaşaçılarımız, Kamilə xanım 21-ci ildən etibarən bu sahədə özünü sınamağa başlayıb və birdən anlayıb ki, əslində o tam özü istədiyi bir yerdədir və özünü çox xoşbəxt hiss edir. Ən azından üzündən bunu görürük. Bəs Leylə xanım, siz... Bəli, mənim hələ birinci ilimdə olmuyor bu sahədə. Oktyabrda tam olacaq. Mən həmişə... Birində olmuyub hələ. Hələ bir il olmuyub. Yeri gəlmişən xatırladın, bu xanımlar, Leyla və Kamilə xanım çempionatın qızıl medal sahibləridirlər. Bir ildən az təcrübə sizə necə qızıl medal qazandırdı? Bu əlin duzu sizdə hardandı? Əlinin dadı duzu hardandı sizdə? Düz deyim, uşaqlıqdan həmişə yemək pişirməyə marağım var idi. Bu...
sahədə çalışma istəyim də var idi. Əslində Azərbaycanda olmamışam, Moldovada doğulmuşam. Orada büyüdüm, sonra da Azərbaycana köçəndən sonra burada məktəb açıldı, kulinariya məktəbi, kasa. Mən orada təhsil almağa başladım, ondan sonra da uje başladıq. Kulinariya üzrə təhsil almışdır? Bəli, bəli, kulinariya mərkəzidir. Kulinariya, Azərbaycandakı ilk kulinariya məktəbidir. Belə ona girdim, ondan sonra da belə gözəl təcrübələr qazandı. Nə gözəl. Mən istəyərdim Kamila xanıma bir sual da verim. Danışın bizə, hansı yeməkləri bişirdiniz orada? Biraz danışın ki, cəmaat da kimin iştahı yoxdursa səhər tezən baxsınlar, səhər yemək istəsinlər. Наше победоносное блюдо, которое получило золото, первое было вдохновлено национальным блюдом долма. Долма? Да. Это какая долма? У кадерной варки. Не совсем классическая, как бы вдохновлена именно концептом долмы. Какие мясулары были там? Это больше бадамчан долмасына уйгун иду, йокса... Дегигрештирмесен. Йок, у меня мараху да, о кадер долмаларымыз var. Келем долмасы иду, ярпак долмасы иду. Охан Бей, десен сөзі... Ярпак долмасы. Ярпак долмасы. Аа, гюзел. Долма мәселе, ярпак долмасы иду хам. Сәрсен сен де гиярды. Хансы бай, ярпактан иду, пип иду. Ярпакları Bakıdan götürdüm. Orada yarpağı yoxdur. O Azərbaycan dolması olması üçün onun yarpağın özü də yəni. Kəş buradan bir qoyun əti, o qoyruqları da aparardı. Однак, хочу добавить, что это было без мяса, то есть это чисто вегетарианское блюдо. Да, мы заменили мясо кускусом. Второе блюдо было вдохновлено левенги. Мы не знали, какое мясо у нас будет. Мы заранее привезли тоже из Азербайджана левенги, начинку. Долма, левенги. Да, ингредиенты. В итоге было мясо тендерлоин, говядина, вот. Tut, buçili zolotu. Deməli, əziz tamaşaçılarımız, belə anladıq ki, vegetarian yarpaq dolması ediblər, hazırlayıblar. Yəqin, içində bir-birinə maraqlı, ətirli göyərtilərlə. Çox dadlı olur, mən özüm dadına baxmışam, çox dadlı olur. Heç ayıra bilmirsən ki, əti yoxdur. Və mal ətindən, yəni ola bilmirdilər ki, hansı ət onlara təqdim olunacaq. Amma bütün ləvənginin məhsullarını Bakıdan aparmışlar özlərindən. Və onlara təqdim olunub orada mal əti və mal ətindən içi ləvəngili adlı bir yemək hazırlayıblar. Xaricilər, mən təsəvvür edirəm, ayrıla bilmir. O dadlardan 100%. Necə reaksiyalar Orxan bəy bizim mətbəx nümunələrimizə qarşı? Bu yeməklərdən başqa da yeməklər hazırlandı mı? Yəni Azərbaycan mətbəxinə dair? Azərbaycan mətbəxinə dair biz ingredient işlətmişik. Misal üçün, giləm ərzi, nar turşusu. Amma Evropa usulunda, modern usulunda. Misal üçün, biz qatıq götürmüşük, camış qatıqı. Ondan belə bir şey var, espume deyirlər onu. Fransızların sözüdür, espume şişmiş bir maya deməkdir. Onu espumə eləmişik. Dolmanın yanına avokadodan soğus eləmişik. Sintez idi. O sintezdir, amma çox maraqlı bir şey alınır və jürilərin hamısının xoşuna gəlir. Ən çox nəyi bəyəndilər? Nədən çox belə bəhdirlər? Bizim yeməkdən çox danışırlar və hamı soruşurdu. Ətin naçinkası nədir? Heç kim başa düşə bilmədi. Ona görə ki, çəkilmiş vəziyyətdə idi. Onlar da yiyirdilər, başa düşmürlər. Azıqələri demək ki, ölkədən gətirməyə icazə var idi, eləmi? Müəyyən qədərini belə başa düşmürlər. Müəyyən qədərini, ha. Misal üçün, ət, balıq gətirmək olmaz ölkəyə. Singapur biraz strikt, biraz şeydir də. Zakonlar orada biraz icazə vermirlər də ət məhsulu, balıq məhsulu gətirmək. Amma belə quru məhsulları icazə verirlər və onlar da başa düşürlər ki, ölkəyə qonaqlar gəlir. Başa düşürlər ki, produktdan bilmək olur ki, şef gəlib də, bıçaqlardır, qazandı, hamısını özümüzlə daşıyırıq axı. Aydın, Rəşad, imkan oldu hansısa bir ölkənin siz də yeməklərinin dadına baxasınız, onların da qurmanlarının hazırladığı yeməklərinin dadına baxa bilərsiniz. Belə bir fürsətiniz oldu? Oldu. Hansı ölkə, hansı yemək belə sizin dadı damağınızda qaldı? Necə deyim? Olmayıb deyəsən. Hansı orijinal yemək var idi? Necə var elə deyim? Və sizi təəccübləndirən yemək? Deməli, 3 saniyə fərqlə oldu və olmadı. İndi kimə hansı cavab yaxındırsa o variantı seçə bilərsiniz. Yaxşı, qalib oldunuz. Mükafat nə idi? Nə qazandınız? Medallar. Nə verdilər? Medallar. Və iştirak ən böyük mükafat olur. Yox, təbii ki. Amma yəni ki, bu birinciliklə yanaşır. Dedim, bəlkə burada hər hansısa bir süfrə filan açmadılar. Sonra yeyib-çimək süfrəsi. Yenə deyirəm, onlar indi-indi çıxırlar şeydən, pandemiyadan. Yox, təbii. Singapurda bəlkə süfrəkdə sərt oldu. Bəli, orada çox strikt idi hər şey.
biz hətta vizanı birinci dəfə bizə verməyiblər. Biz iki dəfə vizaya padavat eləmişik. İki dəfə vermişik vizaya ki, viza götürük. Uğurlarınız bol olsun. Bir de kısaca deyirdiniz ki, bundan sonra sizden hansı planlarınız olacak, bunu bizimle bölüşürüz. Planlar böyüdür. Biz növbəti hara səfər etməyi düşünürsünüz? Növbəti səfər olacak bizdə gələn il İtaliya, fevral. Hansı şəhərə? Şəhərə. Festival olarak, o, bu da kulinariya festivaldır. O kulinariya festival, festivaldır, bəli. O, Pelmonte deyilən bir yer var. Dağlar olan ərazidə. Ağ dağ, Pelmont ona deyirlər. Orada festival yox, orada festivalla bir yerdə competition olacaq. Yarışma. Yarış olacaq. Sonra biz gedəcəyik Dubai'ye. O 4, mən bir ağ dedim, 4 ildə 4 dəfə keçirilən böyük bir yarışmaların biri de Dubai'de olacak. Biz orada iki komanda ile geleceğiz. Uğurlarınız bol olsun. Nəticələri və xəbərləri sizdən gözləyirik inşallah. Vali Helin xariciləri Azərbaycan mətbəxinə. Kim bura gəlir, hamı kökəlib gedir bu daddan, nemətlərdən. Çox sağ olun, uğurlarınız bol olsun. Dadı, duzu heç itməsin, həmişə yerində qalsın. Çox sağ olun. Çox sağ olun. Bəli, əziz tamaşaçılarımız, nəzərinizə çatdıraq ki, bugünkü qonaqlarımız Singapurda kulinariya üzrə çempionatda iştirak edib qalib olan həmvətənlərimiz idi. Nəzərinizə çatdıraq ki, Azərbaycan Kulinariya Mütəxəssisləri Assosiasiyasının İctimai Birliyinin sədri Orxan Muxtarov, 21 yaşlı iştirakçı Rəşad Yusifov və gənc iştirakçılarımız Leyla Vəliyeva və Kamilla Kasimova idilər. Təşəkkürlər, uğurlar sizə dostlar.